Android əməliyyat sistemini işlədən avadanlıqlara proqram yükləməyin bizim bildiyimiz ən adi metodu Play Store-dur, yəni Google-un özünün proqram bazasıdır. Amma tək yol bu deyil. Bəzən ola bilər ki, internetdən indirmişsiniz bir proqram var, amma Play Store-da yoxdur, onu da telefona yükləyə bilirsiniz. Təbii ki, bunu edərkən telefon ayarlarından bilinməyən mənbələrdən proqramların yüklənməsinə icazə vermək lazımdır. Bundan əlavə, Kindle kimi avadanlıqlar əlinizə gələ bilər ki, onları Play Store-dan proqram yükləmək mümkün deyil. Onun üçün özünün Amazon Store var, oradan yüklənilir. Kimsə sizdən Çindən telefon gətirə bilər, onların bazaları fərqlidir. Onlar da üzərində bəzi dəyişiklik eləyəndən sonra yenə Play Store-dan yükləmək olar, amma birbaşa üstündə gəlmir. Bunu Çindən sifariş olunan mallar ilə qarışdırmayın. Kimsə Çindən alıb gətirəsə olsa ola bilər. Çindən sifariş olunan malların əksəriyyəti buranı nəzərə alaraq göndərirlər. Bundan əlavə olaraq sizə də bunu da deyə bilərəm. Bilinməyən mənbələrdən proqramları yükləməyi siz aktiv elədikdən sonra üzərinə virus gələ biləcəyi olan proqramlar da yüklənə bilər. Bu mövzuda diqqətli olmağınızı təklif edirəm. Çünki proqram yükləyərsiniz, görərsiniz ki, bəs konturunuz yoxdur. Telefon öz-özünə filan nömrələrə 10 dəfə, 15 dəfə SMS göndərib, sizdən kontu çıxıb xəbəriniz olmayanmış ola bilər. Bu şəkildə 20-30 manata gedənlər belə olur.